Videoya keçməzdən əvvəl videonu like edin və fikirlərinizi bizimlə bölüşün. Günlük ən son xəbərlərdən xəbərdar olmaq üçün kanalımıza abunə olub, bildiriş zınqırovunu aktiv etməyi unutmayın. Bizim üzərimizə düşən vəzifə cənab prezidentin bizə olan etibarını doğrultmaq, onun ali qayğısının əvəzində peşəkar zəsına nümunəvi xidmət aparmaq, xalqımızın təhlükəsizliyini, asayişini təmin etmək, müqəddəs borcumuz isə işğal altında hələk olan torpaqlarımızın azad olunması üçün ali baş komandanın hər an verəcəyi əmri gözləmək. Şanlı tarif keçibdir, her anında vətən var, her sözündə vətən var. Vətəndaşı insanı qoruyandır, qoruyan Azərbaycan polisi. Vətən yolu hak yoludur, hak yolundan dönməyən lazımsa candan keçər Azərbaycan polisi. Vətən yolu hak yoludur, hak yolundan dönməyən lazımsa candan keçər Azərbaycan polisi, Azərbaycan polisi. Vəzifəsi müqəddəs, sədaqəti əbədi Azərbaycan polisi. Vicdanla qorumağa and içibdir vətəni Azərbaycan polisi. Vətən yolu hak yolu, hak yolundan dönməyən lazımsa candan keçər Azərbaycan polisi. Vətən yolu hak yolu, hak yolundan dönməyən lazımsa candan keçər Azərbaycan polisi, Azərbaycan polisi. Gecə gündüz demədən asayiş keşində ayıq sayıq dayanır. İnsandır əmanəti, xalqına xidmət edir Azərbaycan polisi. Vətən yolu hak yoludur, hak yolundan dönməyən lazımsa candan keçər Azərbaycan polisi. Vətən yolu hak yoludur, hak yolundan dönməyən lazımsa candan keçər
Azerbaycan polisi, Azerbaycan polisi, Azerbaycan polisi. Karabağ'a iddia başlayanda ön cercede polisi, mine yakın polisi, torpaklar müdafiyesi uğrunda Karabağ'da şehit oldular. Polis emektaşları kanun keşiğinde dayanır. Azerbaycan devletidir. Rahat yaşamasını